Ağıllı saatlar xəstə olduğunuzu sizdən əvvəl xəbər verə bilər. Bu texnologiya xəstəliyin inkişaf əlamətlərini aşkarlayır və xəbərdarlıq eləyir. Alimlər 10 illiklər üçün hava proqnozunu verə bilsə də, yaxın müddətli sağlamlığı proqnozlaşdırmaq daha çətindir. Amerika Birləşmiş Ştatlarının Durham şəhərindəki Duke Universitetinin biotip mühəndisi Jesse Dan komandası ilə bu istiqamətdə təhlillər aparır. Onlar 49 könüllüdən soyuq dəymə və qrip virusuna yaxalanmadan əvvəl və sonra sensor yüklü qolbaq taxmağı xahiş edib. Ən azı saniyədə bir dəfə bu qolbaqlar ürək döyüntülərini, bədən hərarətini, dəri temperaturunu ölçür. Hər 10 könüllüdən 9-unda bu məlumatlar simptomların ortaya çıxmasından ən azı bir gün əvvəl xəstəliyin inkişaf əlamətlərini göstərib. Danın dediyinə görə bu erkən xəbərdarlıq bədəndəki infeksiyaların qarşısını almağa kömək edə bilər. Simptomlarınız olmazdan əvvəl xəstə olduğunuzu bilmək sizi gələcək xəstəliklərdən xilas edəcək. Bu halda virusun yayılma əmsalı da aşağı düşəcək. İnfeksiyaların erkən aşkarlanması həssas insanlara dincəlməyə, gündəlik stresi azaltmağa və antiviral dərmanlar qəbul eləməyə imkan verir. Bu, ağır simptomların qarşısını ala və sağalmanı sürətləndirə bilər. Tədqiqatçılar 49 könüllüdən 31-inə qrip virusu əleyhinə burun damcısı veriblər. Qalan insanlar ümumi soyuq dəymə virusuna məruz qalıb. Beləliklə, tədqiqatçılar birinci qrupun sağlam olduğuna və qripi başqalarına yaymadıqlarına əmin olublar. Bu, ağıllı saatlar bəzi məlumatları saniyədə 30 dəfədən çox ölçə bilir. Bu deməkdir ki, 49 könüllüdən hər birinin 19 milyona qədər məlumat nöqtəsi var. Saatın işləmə alqoritmi belə idi ki, virusa məruz qaldıqdan 6-7 saat sonra orta ürək döyüntüləri arasındakı vaxt hesablanır. Bu metodun tətbiqi günümüzün bəlası olan COVID-19-un da erkən diaqnozuna imkan verəcək. Hazırda alimlər ağıllı saatin 80% dəqiqliyi ilə nəticə verdiyini deyir. Onun dəqiqlik əmsalını yüksəldirməsi isə qarşıda duran ilkin problemdir. Yetər Kərimli, Vaqif Vahabzadə, Elm TV.